Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni bir həyət evimiz çıxdı satışa Xırdalan şəhərində, səfalı bir yerdədir. Şəxsi istifadə üçün tikilmiş evdir. Evin ümumi sahəsi həyət yanı torpaqla bir yerdə 3 sotda inşa edilib. Maşın rahatlıqla yerləşir, bir neçə maşın. Burada oturmaq üçün çardağımız da var. 5 tas kürsülü evdir, paket sənəddir. Evin də torpağın da kupçası var. Tam mülkiyyət sənəd kupça. 4 otaqdan ibarətdir. Daxil olduq evdə. Evdə istilik sistemi kombidir, kombi aparatı eyvanda yerləşir. Yenidən torpağa baxaq həyət evimizə. Daxil olduq evə. Xərdor tipli evdir. Girişdə sol tərəfdə bir yataq otağımızdır. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. 4 otaqdan ibarətdir evimiz. Bütün kanallar mövcuddur evdə. Bura bizim qonaq otağımızdır. Geniş sahəsi var. Qaz, işıq, su daimidir. Evin ümumi sahəsi 120 kvadratdan ibarətdir. Bura növbəti otağımızdır. Uşaqlar üçün nəzərdə tutulub bu otaq. Böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Otaqların sahəsi çox genişdir. Sanitar qovşağımızı tam təchizatlı, deyildiyi kimi istilik sistemi kombidir. Və bura mətbəximizdir. Mətbəx mebeli quru şəkildədir, mənzil yaşayışlıdır, kupça əldədir, dövlət ipotekasına yararlıdır. Ev haqqında ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın, videonu bəyən, rəylərinizi yazın, satışda mənziliniz, mülkünüz varsa bizlərə müraciət edin, satışına qısa bir müddətdə yardımcı olaq. Bugünlük bu qədər, sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.